Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Prezidentə məruz edən hərbiçi 5-ci Ordu Korpusunun komandiri, Vətən Müharibəsi qəhrəmanı General-Mayor Kənan Seyidovdur. Kənan Seyidov İmişli rayonunun Bəhrəmtəpə qəsəbəsində anadan olub. O, müxtəlif illərdə ümummilli lider Heydər Əliyev sərəncamı ilə Azərbaycan bayrağı ordeni Prezident İlham Əliyevin sərəncamları ilə isə vətən uğrunda və igidliyə görə medalları ilə təltif olunub. Azərbaycan Prezidenti İlham Əliyevin 9 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Kənan Seyidova Vətən Müharibəsi qəhrəmanı adı verilmişdi. 2021-ci ilin iyulunda Prezident İlham Əliyevin sərəncamı ilə General-Mayor Seyidov Kənan Əli Hüseynoğlu 5-ci Ordu Korpusunun komandiri təyin edilib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.